Milli Məclisin növbədən kənar sessiyasının növbəti plenar iclası keçirildi. İclasda Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsinin icrası haqqında Azərbaycan Respublikası Qanun layihəsi müzakirəyə çıxarıldı. Milli Məclisin İqtisadi siyasət, sənaye və sahibkarlıq komitəsinin sədri Tahir Mirkishli qanun layihəsi barədə danışdı. Təqdim edilmiş qanun layihəsində 2023-cü il dövlət büdcə gərilərin 3 milyard 5,5 milyon manatı artırılaraq 33 milyard 779.5 milyon manata, xərclərinin isə 3 milyard 215.5 milyon manat artırılaraq 36 milyard 568.5 milyon manata, kəsrin isə 210 milyon manat genişləndirilərək 2 milyard 789.3 milyon manata çatdırılması təklif edilmişdir. 2023 il üzrə icmal büdcənin qeyri neft bazə kəsrinin, qeyri neft daxili məhsulun nisbətinin 25.4% olması proqnozlaşdırılmışdır. Artırılan gəlirlərin 52 faizinin qeyri neft, 48 faizinin isə neft gəlirləri hesabına formalaşacaq. Çıxış edən millət vəkilləri təkliflərini səsləndirdilər. Böyle, Sosial müdafiə fondunun büdcəsinin gəlirləri və xərcləri bərabər olaraq 4 milyon manat artırılaraq 6 milyard 268 milyon manata çatdırılması təklif olunur. İşsizlikdən sığorta fondunun büdcəsinin gəlirləri və xərcləri bərabər olaraq 5 milyon manat artırılaraq 217,7 milyon manata çatdırılması təklif olunur. Uşaq sahibi olmaq əstində bir insanın tam bir şəkildə fiziki, əqli və sosial cəhətdən sağlamlıq halının təmin olunmasına yönəlmiş vacib məsələlərdən biridir və bu dövlət təminatı altında olmalıdır. Mən fürsətdən istifadə edərək Samir Məlimşərifovun da burada olmasını nəzərə alaraq gələn ilin ən azından büdcəsində bu məsələyə dair indidən bir hazırlığın görülməsinin vacib olduğunu düşünürəm. Hörmətli Samir müəllim, baxırıqca hammıya pul ayırırsınız burada, hamsına verilir və mən həmişə müdafiə elədiyim qazilərin də bir abbasın verməyi sizdən xahiş eləyirəm. Cü, hammıya pul payılırsınız, onlardan onların da bir abbasın verin et olmasa da, onların müavinətləri qalıbdı. 26-sı Azərbaycanda Ordu günüdür. Qaziləri bununla sevindirmək olar. Millət vəkili Bəxtiyar Saduqov Azərbaycan qəzetinə sistemli pul ayrılmasından danışaraq əks halda qəzetin fəaliyyətini dayandıra biləcəyini dedi. Həmçinin millət vəkili qeyd etdi ki, hər il qəzetə ən azı 1.5 milyon manat sistemli maliyyə yardımı edilməlidir. Parlamentin sədri Sahibə Qəfarova isə Azərbaycan qəzetinin baş redaktoru millət vəkili Bəxtiyar Saduqovun səsləndirdiyi fikirlərə münasibət bildirdi. Məncə oxu da deyim ki, bu 3 ildə sizdə bütün görülən işlərə Milli Məclis dəstək olub. Bu zalda Milli Məclis tərəfinə, rəhbərlik tərəfinə bu məsələlər qaldırılıb və siz bilirsiniz ki, sizlə də bu baxda danışılıb. Ancaq siz işinizin o prosesini bugünkü günün, bugünkü və bu zamanın tələblərinə də uyğun qoymalısınız və mən düşünürəm ki, bu məsələ ilə bağlı Təmirli Məclisin rəhbərliyi yox, siz bilirsiz, ayrı qurumlar da sizlə danışıblar. Ancaq o e dedikləri, o təklifləri də mən düşünürəm ki, həyata keçirmə lazımdır. Maliyyə Naziri Samir Şərifov müzakirələrdən sonra 2022-ci ilin dövlət büdcəsi barədə məlumat verdi. Dövlət büdcəsinin əlavə gəlirləri büdcə təşkilatlarının büdcədən kənar gəlirləri nəzərə alınmadan tələb olunan vəsaitin qarşılanması üçün ə, cəmi 93,3% təşkil edir. Yəni dövlət büdcəsinə əlavə gəllərlərin artımı 2 milyard 931 milyon manat məbləğində nəzərdə tutulur. Qeyd etməliyəm ki, büdcədən kənar gəllər istisna olmaqla və həmin məbləğə Dövlət Neft Fondunun Dövlət büdcəsinə transferitinin əlavə 457,7 milyon manat artırılması nəzərdə tutulur. Qeyd edək ki, 2022-ci il Dövlət büdcəsinin icrası haqqında Azərbaycan Respublikası qanunun layihəsi müzakirələrdən sonra ikinci oxunuşda qəbul edildi.